Siz 4. sinif şagirdləri. Növbəti həftənin yeni dərs günündə həmişə olduğu kimi hər birinizin gözəl şirin şəkər simanızı yenidən görməyə çox şadım. Görürəm ki, bu ildə sinifinizdə yeni şagird gəlib. Keçərim yox idi. Kimdə o şagird? Dursun ayağa özünü təqdim edəsin. Əziz 4-cü sinif şagirdləri, növbəti həftənin yeni dərs günündə həmişə olduğu kimi hər birinizin gözəl, şirin şəkər simanızı görməyimə, yenidən görməyimə çox şadım. Görürəm ki, bu ildən sinifinizə yeni şagird gəlib, keçən il yox idi. Kimdə o şagird? Dursun ayağa özünü təqdim eləsin. Kimdir? Adın nədir sənin? Mustafa. Düz dedim adını. Mustafa. Mustafa, laf yaxşı. Hansı məktəbdən gəlmisən? Mən bu ildə oxuyurum. Mən bu o bir sınıfda şeydiydim. Mən bura gəlmisəm. Hə, o biri sınıfın şagirdiydi. Mən xeyr, mən Nahtava müəllimiyyəm. 13-13 bölünmüşdülər. Mən Ömərlə bu ikisi yerini dəyişdilər. Hə, yerini, uşaqları yerini dəyişdilər. Mən gələ bilirəm ki, sinifə təzə şagird gəlib, siz də səsinizi çıxartmırsınız. Sən demə, o biri qrupanın şagirdiydi. Amma mənə çox maraqlıdır. Uşaqlar, yəni mən sizin sinifinizə artıq neçə ildir dərs deyirəm. O biri qrupanın, yəni o bir yarım qrupun, mən demək olar ki, bütün şagirdlərini görmüşəm də, zəng vurulan kimi neynirlər? Açıb girirlər içəri. Yəni mən o şagirdlərin arasında il müddətində, keçən il müddətində mən Mustafanı görməmişəm. Nə bilim vallah. Mən Mustafa dərsə gəlmirdim, mən arada bir gəlirdi. Hə, ona görə görməmişəm, ona görə görməmişəm. Arada bir kefinə düşəndə gələndə gəlir, gəlməyəndə gəlməyəndə gəlməyəndə. Amma 5-ci sınıfa keçirmək. Hə, Mustafa, daha keçənki kimi olmasın da, uşaqlar deyir ki, məlimə, kefinə düşəndə gəlirdi, düşməyəndə gəlmirdi. Arada gəlirdi, arada gəlmirdi. Oğlum, başqa dərsləri deyə bilmərəm, özür dilərsən. Amma mənim dərsimə xayiş edirəm. Keçən dəfəki dərsimizdə yox idim. Mən səni indi görürəm. Və bu məktəbdə ilk dəfədir ki, görürəm. Mən bu məktəbin bütün şagirdlərini tanıyıram. İstər öz qrupum olsun, istər başqa müəllimin yarım qrupu olsun. Mən səni bu məktəbdə ilk dəfədir ki, bugün görürəm. Xayiş edirəm. Mənim dərslərimdə vaxtı-vaxtında iştirak elə ki, dərslərdən geri qalmayasan. Çünki proqramımız günü-gündən çətinləşir, günü-gündən qəlizləşir. Xəstə olduğun vaxtlarda, dərsə gəlmədiyin vaxtlarda işdir və indi ola bilər ki, soyuqda, qışda, qarda, indi kimsə xəstələnə bilər, elə mən də xəstələnə bilərəm. Artıq o zaman bizim dərslərimizin virtual forması var ki, bəli, dərsə gəlməyən şagirdlər xəstələnən vaxtı üzürlü səbəbdən, istər üzürlü səbəbdən, istər üzürsüz səbəbdən dərsə gəlməyən, xüsusilə də ingilis dili dərslərində iştirak edə bilməyən şagirdlər bu zaman nə edirlər? Həftə sonları dərslərimizin qeydə alınan virtual formasına da olsa baxırlar ki, keçilən dərslərdən az da olsa anlayışları olsun, məlumatlar olsun. Əziz şagirdlər, sonuncu dəfə neçənci sinifdə qalmışdıq? Başa düşdüm. Jalə deyir ki, sonuncu dəfə bizim, yəni bizim sonuncu dəfəmiz, uşaqlar, bizim elə birinci dəfəmiz idi, hə uşaqlar? Bizim sonuncu dəfəmiz, bizim elə birinci dəfəmiz idi. Bugün isə bizim artıq ikinci dərs günümüzdür. Birinci dərs günündə etibar müəllim, səhv etmirəmsə, dərsliklərimiz hələ yox idi. Artıq bugün var. Başlayırıq. Elə isə ilk dərsimizdən başlayırıq. Səhifə 8. Page 8. Səhifə 8. Welcome to Happy Campers. Welcome to Happy Campers. Xoşbəxt düşərgəyə xoş gəlmisiniz. Tərcüməsi nə oldu? Xoşbəxt düşərgəyə xoş gəlmisiniz. Xoş gəlmisiniz. İndi uşaqlar, hamınız tam sakit oturursunuz. Mən 8-ci və 9-cu səhifədə verilən müraciət, salamlaşma formalarını, özünü təqdim etmə formalarını və digər cümlələri sizin üçün İngilis dilində bir neçə dəfə oxuyub Azərbaycan dilinə tərcümə edəcəm. Daha sonra 9-cu səhifənin sonunda verilən
Xoşbəxt düşərgəçilər nəğməsini ingilis dilindən Azərbaycan dilinə tərcümə edəcəm. Başlayaq. Tam sakit qulaq asırsınız. Heç kim yerdən heç nə deməyəcək. Eşitdin Mustafa? Hamı sakit qulaq asır. Mən 8-ci və 9-cu səhifəni tam başa salıb bitirəndən sonra sizə suallar verəcəm. Mən Mustafa otursun. Mustafa otur oğlum, otur. Başlayırıq. 8-ci səhifəyə baxırıq. Hello, I'm Sam. Hello, hello, I'm Sam. Hello, I'm Sam. Salam, salam, mən Sam'im. Sim oğlan adıdır. Salam, salam, mən Sam'im. Give me a big smile. Give me a big smile. Give me a big smile. Mənə büyük bir gülüş ver. Mənə büyük bir təbəssüm ver. I'm Tom. I'm Tom. Mən Tom'a. We are in the Shutterbox Club. We are in the Shutterbox Club. We are in the Shutterbox Club. Biz fotoğrafya ilə maraqlananlar klubundayıq. Əziz şagirdlər, Shutterbox sözü biraz qəliz sözdür. Shutterbox, Shutterbox. Həm yazılışı, həm oxunuşu, həm deyilişi. O da deyir ki, mən onu sizin üçün bir neçə dəfə təkrar edirəm. Shutterbox, Shutterbox, Shutterbox. Tərcüməsi fotoğrafiya ilə, kamera ilə, foto ilə, şəkil ilə maraqlananlar deməkdir. Shutterbox, fotoğrafiya ilə maraqlananlar. We are in the Shutterbox Club. Biz fotoğrafiya ilə maraqlananlar klubundayıq. It's a camera club. It's a camera club. It's a camera club. Bura kamera klubudur. İndi uşaqlar, baxırıq 9-cu səhifəyə. Hi, I'm Lisa. Hi, I'm Lisa. Salam, mən Lisa'yam. I like to be in photos. I like to be in photos. Mən şəkillərdə görünməyi sevirəm, xoşlayıram. I like to be in photos. Photos. Mən şəkillərdə görünməyi xoşlayıram. My name is Clara. My name is Clara. Mənim adım Clara'dır. Wave to the camera. Wave to the camera. Wave to the camera. Kameraya. Əl ilə. Bəli. Wave. Wave. Hey, o. Qulaq dərsə baxma, bilirəm. Xəttisi. Uğur. Bəsdi. Uğur, bəsdi də. Sən bizə niyə fırlanmasın? Dərsə bax. Uğur, sən mənə bax, bir də kitaba bax. Onlar orada sakit oturublar. Mən hər şeyi çox gözəl görürəm. Sən özün söhbət eləməyə bəhanə axtarırsan. Wave to the camera. Axırıncı dəfə olsun. Wave to the camera. Axı, niyə baxırsan? Mənə bax. Oturub qabaqda arxaya boylanır, hələ bir uşaqların da fikrini yayındırır. Wave to the camera. Kameraya. Əl ilə. Kameraya əl ilə. İndi mən bu cümlələrin tərcüməsini Uğurdan soruşacağım. Uğur deyir ki, arxadakı oğlanlar sizə qulaq asmır. Görək hələ Uğur özü mənə qulaq asırdı, yoxsa ki yox. Yalnız Uğur, başqa heç kim. İngilis dilində mən deyəcəm, Uğur Azərbaycan dilinə tərcümə edəcək. Başladıq. Hello, I am Sam. Tərcümə elə. Özün arxadakı şagirdlərə irad tutarsan ki, irad tutursan. Görürsən ki, sinif sakitdir. Hamı mənə qulaq asır. Mani olmağa bir səbəb tapırsan axı. İndi sən bu cümlələri tərcümə eləyəcəksən. Görək sənin necə fikrin məndə idi, mən bunları tərcümə edən vaxtım. Tərcümə elə. Hello, I am Sam. Uğur, tərcümə elə. Hello. Hello, I am Sam. Tərcümə elə, Uğur. Uğur, rahat bir cümlədir. Hello. Hello. Salam. Əyləş. Mən yaxşı görürəm ki, kim mənə qulaq asır, kim qulaq asmır. Bir də mən dərsimi gedişatda mali olma. Jale qızım, səndən soruşuram. Hello, I am Sam. Hello, I'm Sam. Salam, mən Sam'im. Bir də? Salam, mən Sam'im. Salam, mən Sam'im. Give me a big smile. Give me a big smile. Give me a big smile. Tərcüməsi, mənə böyük bir gülüş ver. I'm Tom. Tom'am. Mən Tom'am. We are in the Shutterbox Club.
We are in the Shutterbox Club. Biz indi fotoğrafya ile maraqlananlar klubundayım. It's a camera club. It's a camera club. It's a camera club. Bura kamera klubudur. Kamera klubudur. Hi, I am Lisa. Hi. Salam. Ben Lisa'yım. I like to be in photos. Ben fotolarda olmağı hoşlayıram. My name is Clara. Benim adım Clara. Wave to the camera. Kamerayı el sal. Əziz şagirdlər, ümid edirəm ki, tərcümə yadınızda qaldı. İndi isə 9-cu səhifədə, uğur, bəs də arxaya baxdım. 9-cu səhifədə verilən xoşbəxt düşərgəçilər nəğməsini sizin üçün bir neçə dəfə ingilis dilində oxuyub tərcümə edəcəm. Mustafa müəllim əlindəkini kənara qoy. Daha sonra ingilis dilində oxuyacağım, Azərbaycan dilində tərcümə edəcəm. Amma siz mənim dediyimi etməyin uşaqlar. Deməyin. Heç birini etməyin. Mən oxuyacağım, tərcümə edəcəm. Clap your hands. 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 Ellerinizi çalın. Ellerinizi şapıldadın. Dedim axı. Mən tərcümə edirəm. Mən tərcümə edirəm. Zakir. Arda 5 dəfə yandım. Ay Zakir. İmkan vermirlər. Clap your hands. Clap your hands. Clap your hands. Ellerinizi çalın. Ellerinizi şapıldadın. And move your feet. And move your feet. Ve ayaklarınızı terpedin. Ayaklarınızı terpedin. Let's have fun. Let's have fun. Let's have fun. Gelin eğlenek. Dance to the beat. Dance to the beat. Ritimle raks edek. Hippocampers everywhere. Hippocampers everywhere. Xoşbəxt düşərgəçilər her yerde. Hippocampers hands in the air. Hippocampers hands in the air. Xoşbəxt düşərgəçilər əllər havada. Spin around. Spin around. Çevrənizə dönün, çevrənizə fırlanın. Move your feet. Move your feet. Ayaqlarınızı tərpədin. Hands up high. Hands up high. Elleriniz yuxarı. Clap to the beat. Clap to the beat. Ritimlə el çalın. Əziz şagirdlərlə rahat olmayın. Hər dəfə, hər dəfə. Hər dəfə, hər dəfə mən sizin üçün başqa keçilər dəvməsini imkan olduqca, vaxt olduqca ingilis dilində oxuyub Azərbaycan dilində tərcümə edəcəm və bu yolla da bəy yadınızda qalacaq. Uşaqlar, növbəti dərsimizə keçirik. Unit 1, bölmə 1, lesson 1, ders 1, task 1, tapşırıq 1, page 10, səhifə 10. Təkrar edirəm. Unit 1, bölmə 1, lesson 1, ders 1, task 1, tapşırıq 1, page 10. Səhifə 10. Listen then echo. Listen then echo. Dinləyin, sonra təkrar edin. Uşaqlar, gördüyünüz kimi birinci tapşırığımızda nə verilib? Rəqəmlər verilib. 10, 20, 30, 40, 50, 60, 70, 80, 90, 100. Başlayırıq nəydən? 10. 10. 10. 10. 10. Tekrar edelim. 10. 10. 10. 10. 10. 10. 20. 20. 20. 20. 20. 30. 30. 30. 30. 40. 40. 40. 40. 50. 50. 50. 50. 60. 60. 60. 60. 70. 70. 70. 70. 80. 80. 80. 80. 90. 90. 90. 90. 100. 100. 100. 100. 100.
İndi uşaqlar, İngiliz Azərbaycan dilində. 10 10 10 20 20 30 30 40 50 50 60 60 70 70 80 80 90 90 100 100 Uşaqlar, dərsin sonuna vaxt qalsa, mən sizin üçün digər siniflərimdə olduğu kimi, birdən 100-ə qədər tək-tək İngiliz Azərbaycan dilində sayacağım. Nə lazımdır oğlum? Dərs deyək. Aslıyım bax, mən da başlayıram. Bunlar o biri yarım qrupun uşaqlarıdır. Mən. Onlar dərs keçmirlər. Onlar bilirəm, elə dərs keçmirlər, o biri yarım qrupun uşaqlarıdır. Koridorda gəlsinlər, sizin dərsinizə də mane olurlar. Deyəsən, bu məktəbdə məndən başqa dərs keçən yoxdur. Keçirik uşaqlar, task 2. Tapşırıq 2. Listen and say. Dinləyin və söyləyin, söyləyin. Diqqətlə tapşırığa baxın. İkinci, ay valla, nə lazımdır? Ooo. Məlimləri yoxdur, gəlib yığılıblar qapının arxasına. Mən nəsə götürürlər. Olmaz. Dərsin ortasıdır. Götürə bilməzlər. Dərsin üçün düz yarısıdır. İcazə vermirəm. Zəhmət çəkib gəlib vaxtında götürürəm. Young and old. Təkrar edin. Young and old. Young and old. Young and old. Young and old. Tərcüməsi? Gənclər və yaşlılar. Gənclər və yaşlılar. Gənclər və yaşlılar. Gənclər və yaşlılar. Və ya cavanlar və qocalar. Cavanlar və qocalar. Başladım. İdi mənim dediyimi təkrar edin. How old is she? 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 Tərcüməsi. Onun neçə yaşı var? Onun neçə yaşı var? Onun neçə yaşı var? Onun neçə yaşı var? Uşaqlar, she hansı cinsdə oldu? She qadın. Qadın cinsi. Qızım, əlindəkini kənara qoy. Qadın cinsi, qadın cinsi. İndi mənim dediyimi təkrar edin. 30 40 50 50 Nə tərcüməsini deyirəm? 30 40 50 Mən 60 dedim. Növbəti cümlə. How old is he? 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 Onun neçə yaşı var? Onun neçə yaşı var? Hansı cinsdə? Qadın. Qadın. Kişi. Qadın nədir? Kişi. Qadın. She tərcüməsi. He qadın. O qadın. She. He. He. O she. She. O qadın. She. He. She. O. Qadın. Qadın cinsi. He. O. She cinsi. She cinsi. Bir də deyək. How old is she? O qadındır. Mən o qadındır dedim. How old is she? Təkrar edək. O kişi. Mən o kişi də dedim. O kişi. Mən demədim cümlələrim. Yalnız mənim desin sonra da. How old is she? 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 Tərcüməsi? Onun neçə yaşı var? Bir də? Onun neçə yaşı var? Hansı cinsdə? Şişi. Kişi. Kim deyir onu? Mən qadın deyirəm. Mən dedim, mən kişi söylədim. O da mənim qadın deyirəm. Bir də deyirəm. How old is she? How old is she? Təkrar edeyim. How old is she? How old is she? How old is she? Tərcüməsi? Hansı cinsdə? Qadın. İndi başqasını deyirik. How old is he? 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 Tərcüməsi? Onun neçə yaşı var? Hansı cinsdə? Şi. Şi cinsində. Təkrar edin.
şeylere bakıyorum, şekillere bakıyorum. She is 35. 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 Tercümesi, onun 35 yaşı var. She is 35. Kızım, değil mi? Elindeki sesini çıkartma. 35. 35. Onun 35 yaşı var. She is 72. B'ye bakırıq. She is 72. Onun 62. 72. Onun 72. 72 yaşı var. She is 10. Onun 20 yaşı. 10. 10 yaşı var. She is 20. Onun 20 yaşı var. She is, she's yok. He is 99. Ben 99. Onun 99 yaşı var. He's 67. Onun 67 yaşı var. Uşaklar, bana dikkatle kulak asın. Mene dikkatle kulak asın. Kitabda birden yüze kadar. Birden yüze kadar sayılar ardıcılıkla verilmeyi. Verilmeyi. Məhz bu sebepten mən sizin için eğer ilkin icazə versem, Zakir icazə versə, hər dəfə adınızın evində çəkiləm, eşidilir. Mən sizin üçün birdən qızım əyləşsin. Güzel uşaqlar, kim cavab verirsiniz, sonra əyləşsin. Elə cavab verən elə qalır ayaq üstündə. Ola bilər mənim yadımdan çıxsın, əyləşin. Birdən yüzə qədər ingilis dilində diqqətlə qulaq asın, sizin üçün sayacağım. Bir neçə dəfə sayacağım, bir neçə dəfə. Daha sonra tək-tək hər birinizdən soruşacağım. Yaxşı uşaqlar. Kim qəşəng saysa, mənim kimi sayacaq. Əziz şagirdlər, bayaq onu deyəcəkdim. Dərsimiz yarımçıq qaldı. Qaldığımız yerdən davam edirik. Mən sizin üçün birdən yüzə qədər, birdən yüzə qədər ingilis dilində olan sayıları, miqdar saylarını sizin üçün qəşəng sayacağım. Daha sonra kim mənim üçün saysa, eynən mənim saydığım kimi saysa, ona zəngdə gündəliyinə yüksək qiymət yazacaq. Siz diqqətlə qulaq asırsınız, amma mənim dediyimi təkrar etmirsiniz. Əvvəlcə mən, sonra siz. Birdən yüzə qədər, birdən yüzə qədər kitabda verilməyə. Başlayaq. One, two, three, four, five, six, seven,
10, 11, 11, 12, 12, 13, 13, 14, 14, 15, 15, 16, 16, 17, 17, 18, 18, 19, 19, 20, 20, 21, 21, 22, 22, 23, 23, 24, 24, 25, 25, 26, 26, 27, 27, 28, 28, 29, 29, 30, 30, 30, 31, 31, 32, 32, 33, 33, 34, 34, 35, 35, 36, 36, 37, 37, 38, 38, 39, 39, 40, 40, 41, 41, 42, 42, 43, 43, 44, 44, 45, 45, 46, 46, 47, 47, 48, 48, 49, 49, 50, 50, 51, 51, 52, 52, 53, 53, 54, 54, 55, 55, 56, 56, 57, 57, 58, 58, 59, 59, 60, 60, 61, Hasan görürüm beni sohbet etmeye lap fırsat aktarırsam. 61, 61, 62, 62, 63, 63, 64, 64, 65, 65, 66, 66, 67, 67, 68, 68, 69, 69, 70, 70, 71, 71, 72, 72, 73, 73, 74, 74, 75, 75, 76, 76, 77, 77, 78, 78, 79, 79, 80, 80, 81, 81, 82, 82, 83, 83, 84, 84, 85, 85, 86, 86, 87, 87, 89, 89, 90, 90, 91, 91, 92, 92, 93, 93, 94, 94, 95, 95, 96, 96, 97, 97, 98, 98, 99, 99, 100, 100. Uşaklar her rakamı sizin için ayrı ayrılıkta iki defa dedim. İndi kimlerimle gelip löfede birden yüze kadar sayabilir? He uşaklar? Kızım arkadaki kızın adı nedir? Kamer gelsin sonra da Jale gelir. O gelirsin, gelirsin. Kamer, benim güzelim. Birden yüze kadar gel. Benim için İngiliz dilinde say. Geçek say, uca sesle say, ele say ki sesini bütün sınıf eşitsin. Buyur. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29,
Uşaklar, 11. sayfədə iki tapşırığımız qaldı. Gəlin, onları da bitirək 11. sayfədə. Növbəti dərsə uşaqlar, yarımçıq dərsimiz qalmasın. İki tapşırığımız qalıb, onu da bitirək. Page 11, sayfa 11, task 4, tapşırıq 4. Uşaqlar, tapşırığımıza keçməzdən öncə, tapşırığın üzərində grammar snapshot. Snapshot, grammatik qayda. Balaca bir kişi grammatik qayda verilib. Görək nədir? Yazılıb. How old is she? How old is she? Bəli, bəli. Uğur, bağışla. İlkin, ikinci sən üçün səhv salıram. İlkin, tərcümə elə. How old is she? How old is she? İlkin, tərcümə elə. Dərs başlayandan 30 dəfə demişik. How old is she? How old is she? Sən onun... Mənim onun neçə yaşı var? Onun neçə yaşı var? 2-nə 1, 2. Yağlı quyruqlu 2. Quyruqlu 2. Onun neçə yaşı var? She is 10. She is 10. Onun 10 yaşı var. O biri cümləyə baxırıq. How old is he? Onun neçə yaşı var? Hansı cinsdə? Kişi cinsində. He is 99. Onun 99 yaşı var. Əziz şagirdlər, növbəti dərsimizdə birdən 100-ə qədər eylə mənim saydığım kimi hamınızdan tək-tək soruşacaq. Gözəl sayana, dəqiq sayana gündəliyinə 5 yazacaq. Əziz şagirdlər, növbəti həftə görüşmək ümidi ilə sağ olun.